Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. Dində məcburiyyət yoxdur. Artıq doğru yol azğınlıqdan aydın fərqlənir. Hər kəs tağutu inkar edib Allah'a iman gətirərsə Heç vaxt qırılmayan ən möhkəm dəstəkdən yapışmış olar. Allah eşidəndir, biləndir. Həqiqatan Allah yanında qəbul olunan din İslamdır. Kitab verilənlər ancaq özlərinə elm gəldikdən sonra aralarındakı zülm və həsəd üzündən ixtilafa düşdülər. Kim Allah'ın ayələrini inkar edərsə bilsin ki Allah tez haqqı səb çəkəndir. Ey kitabəhlə! Nə üçün İbrahim barəsində həcətləşirsiniz? Tövrat və İncil ancaq ondan sonra nazil edilmişdir. Məyyar anlamırsınız? İslamdan başqa bir din axtaran şəxsdən o din heç vaxt qəbul olunmaz və o axirətdə ziyanə uğrayanlardan olar. Hamınız Allahın ipindən möhkəm yapışın və parçalanmayın. Allahın sizə olan nemətini xatırlayın ki, siz bir-birinizə düşmən idiniz. O sizin qəlbinizi birləşdirdi və onun neməti sayəsində bir-birinizlə qardaş oldunuz. Siz odlu bir uçurumun lap kənarında idiniz. O sizi ondan xilas etdi. Allah öz ayələrini sizə beləcə bəyan edir ki, bəlkə doğru yola gələsiz. Lakin onlardan elində qüvvətli olanlar və möminlər Sənə nazil edilənə və səndən əvvəl nazil olanlara inanır, namaz qılır, zəkat verir, Allaha və axirət gününə iman gətirirlər. Biz onlara böyük bir mükafat verəcəyik. Allaha qarşı yalan uyduran və ya onun ayələrini yalan hesab edən kimsədən daha zalım kim ola bilər? Şübhəsiz ki, zalımlar nicaq tapbıyacaqlar. Dinlərini oyun və əyləncə sayanları və dünya həyatının aldatdığı şəxsləri tərk et. Bununla xatırlat ki, heç kəs qazandıqlarına görə özünü məhvə məhkum etməsin. Allahdan başqa onun nə bir hamisi Nəbi hava darı olacaqdır. O nə cür fidyə versə də ondan qəbul olunmayacaq. Onlar qazandıqları günahlara görə məhfə məhkum olanlardır. Kafir olduqlarına görə onlar üçün qaynar içki və ağrılı acılı bir əzab hazırlanmışdır. Əgər sən yer üzündə olanların əksəriyyətinə itaat etsəm, onlar səni Allah yolundan azdırarlar. Onlar ancaq zənnə qatılır və ancaq yalan uydururlar. Allah məcburiyyət qarşısında yiyəcəyini şeylər istisna olmaqla, haram buyurulanları təfərruatı ilə sizə bildirdiyi halda üstündə onun adı çəkilənlərdən nə üçün yemiyəsiniz Şübhəsiz ki çoxları elimsiz olduqları üçün öz istəklərinə uyub insanları doğru yoldan azdırırlar Həqiqətən sənin Rəbbün həddi aşanları daha yaxşı tanıyır O kəslərə ki dinlərini əyləncə və oyun etmişdilər və dünya həyatı onları aldatmışdı. Onlar bu günləri ilə qarşılaşmağı unutduqları və ayələrimizi inkar etdikləri kimi biz də onları bu gün unudardıq. Şübhəsiz ki, Allah yanında canlıların ən pisisi haqqı anlamayan karlar və lallardır. Dilinizin uydurduğu yalanı əsasən Bu halaldır, o haramdır deməyin. Çünki Allah'a qarşı yalan uydurmuş olursunuz. Şübhəsiz ki Allah'a qarşı yalan uyduranlar nicə tapbazlar. Allah yolunda lazımınca cihad edin. O sizi seçdi ve atanız İbrahim'in dininde olduğu kimi Bu dində də sizin üçün heç bir çətinlik yaratmadı. Peyğəmbər sizə siz də insanlara şahid olasınız deyə Allah həm əvvəl nazil etdiyi kitablarda həm də bu kitabda sizi müsəlman adlandırdı. Elə isə namaz qılın, zəkat verin və Allah'a möhkəm sarılın. O sizin Himayedarınızdır. O ne güzel himayedar, ne güzel yardımcıdır. Allah Nuh'a tövsiye ettiğini, sana vehy ettiğimizi, İbrahim'e, Musa'ya ve İsa'ya tövsiye ettiğimizi sizin için de dinde kanun etti. Dine doğru düzgün itikad edin. və onda bölünüb firqə-firqə olmayın. Sənin dəvət etdiyin tövhid müşriklərə ağır gəldi. Allah istədiyi kəsi özü üçün seçər və ona üz tutanı özünə tərəf yönəldər. Onlara məhz elm gəldikdən sonra öz aralarındakı paxıllıq, ucbatından ixtilafa düşdülər. Əyr-Rəbbindən müəyyən bir vaxtda da ki söz verilmiş olmasaydı, onların arasında artıq hökm çıxarılmış olardı. Onlardan sonra kitabə varis olanlar da onun barəsində anlaşılmaz bir şübhə içindədilər. Xeyr. Müşriklər biz atalarımızı bu yolda gördük və biz də onların yolunu tutub gedəcəyik deyillər. Onlara dinə dair aydın dəlillər vermişdik. Amma elm onlara gəldikdən sonra aralarındakı paxıllıq üzündən ixtilafa düşdülər. Şübhəsiz ki, sənin Rəbbin ixtilafa düşdükləri məsələlər barəsində qiyamət günü onların arasında hökm verəcəkdir. Dəqiqətən dünya həyatı oyun və əyləncədən başqa bir şey deyil. Əgər iman gətirib Allahdan qorxsanız, o sizə mükafatlarınızı verər və sizdən mal-dövlətinizi istəməz. Sizin sözləriniz ziddiyyətlidir. Elə bir xəbər ki, onlar onun haqqında ziddiyyətdədilər ştab verilənlər onlara yalnız aydın bir dəlil gəldikdən sonra firqələrə bölündülər insanların dəstə-dəstə Allahın dininə girdiklərini gördükdə